İbrahim, seni təbrik edirik. İnşallah növbəti doğum gününü bizimle beraber qeyd edəsən. Bugün dostumuz Nərminin de ad günüdür. Buradan sana herkes təbrik edir. Ben de bu təbrikə qoşuluram. Təbrik edirim. İbrahim, yaşa, min yaşa. İnşallah, çat salamlar. Ben de təbrik edirəm. Arzu edirəm ki, gələn yenilində, Azərbaycanda, evində və bizlərlə qeyd edəsən. Təbrik edirəm. Bu da sənin üçün dəstək də var və bu musiqi də sənin üçün.